götür gel Mamuşka, gel bura sen. Mikrofonu da götür gel bura. Demeli Melahat Hanım'ın bir möcüzəsini indi təqdim eləyəcəyik burada. Gəlin bir dənə hələ birinci görüntüləri verin mənə zəhmət olmasa. O görüntülər ki, bir dənə gətirin ekrana sevin zəhmət olmasa. Gətirin ekrana, bax bu qız, diqqətlə baxın. Başında bir dənə də tükü olmayan bir insan. Get-gedə kiprik tökülübdü, qaş da yavaş-yavaş yoxa çıxırdı. Və bu insanı indi görün siz tanıyacaqsınızmı? Bu möcüzəni yaradan kimdir? Mənim ürəyim. Mənim canım. Baxın hələ ona. Baxın ona. Bax, möcüzə budur. Gəl bura. Oy, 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 oy. Ba, möcüzə budur, bax. Görün, necə bir iş, necə bir proses, necə bir zəhmət, necə böyük bir əziyyət. Mən sizə əhsən deyirəm. Həqiqətən də bu bir möcüzədir. Yaratmışsınız. Maşallah olsun. Mən belə möcüzələri burada çox görmüşəm. Doğrudan da. Mənim üçün təəccüblü deyil artıq. Çoxları. Çıxmasa təəccüblü olardı ki, sizdən nə əcəb. Yəni, burada çox bax deyirlər ki, parik qoyurlar, parikdir. Bu uşaqların heç birinin, bax, neçə dəfə gəlmişik bura. Pariklə bura xəstə çıxır. Abla, parik nədir? Bəli, bəzi şəbəkələrdə yazılar ki, burada gələn uşaqlar parikdir. Burada heç bir vaxt bizim uşaq... Hətta bax, görürsünüz, hələ tam qabaqdakı xırda tükləri var. Sən ala, gətir onun dibinə də baxın bir dənə. Gəl bura. Bax, xırda tükləri var. Gəl bura. Deyir, zaur niyə dartmıyıb o saçı? Yaxşı, dartıram. Parik deyil. Gəlin bura. Gəl bura da, gəl yaxına gəl. Ay, qızım, gəl bura sən Allah görə. Bu haradadır, bunun parikə haradadır. Əziyyətli olur ki. Gəl bura, gəl bura. Hanı bunun parikə? Parik nətər olur? Bu parik deyil sizcə. Belə parik olur, qurban olur. Belə parik mi olur? Belə parik mi olur? Baxın. Belə parik mi olur? Bax. Belə parik mi olur? Yani bilirsiniz, bu kızın bağışlığı, yani ona göre eləmədim. Bunlarda biz bu uşaqlara illərlə, aylarla əziyyət çəkirik. Neçə müddətdir bu yanınıza gəlir? Nə qədər olub? Bir il, iki ayda bu saçlar... Məsələn, 8 aydan elə uşaq var, 6 aydan sonra eləsi var, 1 ildən sonra 2 ilə də əmələ gələn... Yox, 1 il 2 ay ərzində bu boyda olub saçı. Bu deməkdir ki, artıq ilk aylarından nəticəni verməyə başlayıb ki, saç belə uzanıbdır. Var, məsələn, 6 aydan, 8 aydan sonra başlayır çıxmağa. Ən, məsələn, elə xəstələr var ki, eyni vaxtdan 2-3 uşaq olub ki, məsələn, ikisində tam müalicə aparılıb, müalicə gəlir, amma birində zaman alır. Elə uşaqlar var ki, bir ildən sonra da çıxa bilər, iki ildən sonra da çıxa bilər. Amma ən az, məsələn, olan uşaqlarımız var ki, il yarıma, iki ilə tam bu dərəcədə saçları dola bilir. Maşallah. Və məsələn, keçən dəfə gələn o qızımız ki, var idi Nuray. Nurayın da, məsələn, il yarıma gəlmişdi saçları. Amma ondan gələn uşaqları gətirdi sonraki həftə, onlarda hələ tam dolmamışdı. Yəni zaman lazımdır buna, buna zaman lazımdır, bəli. Burada alopeciya xəstəliyi bilirsiniz ki, mən həmişə deyirəm, uzun zaman və çətin aparılan müalicədir. Mən inandırım sizi, bütün müalicələrin içərisində saçın müalicəsi qədər həssas, diqqət tələb eləyən, hər bir şeyi nəzərə almadan aparılan müalicə nəticə vermir. Amma burada, bilin ki, bu uşağın immun sistemindən tutmuş, bütün daxili orqanlarında gedən bütün patologiyaları nəzərə alaraq biz bu müalicənin nəticəsini alırıq. Yerli olaraq o balzamların nəticəsidir ki, bu saçlar tam böyüyüb bərpa ola bilir. Çünki Məlahət Gel və balzamlarının üzərindən mən bu müalicələri başlamışam. Və bugün də bunun nəticəsidir ki, burada şükür Allaha ki, bunlar belə nəticə verir. Bravo, əhsən. Razı qaldınız mı bizdə? Çox. Mən axşamınız xeyirəm hər kəsə. Zahur bəy, mən uşağımın nəvəmdir mənə, qızımın evladı. Bunun saçı uzun idi, bax buradan idi. Qəfildən saçı töküldü 2022-ci ildə. Şirvanda, nə bilim, Şamaxıya qədər 5-6 həkim yanına apardım, alınmadı. Buradan uzun sözün qısası, mənim kimi analara, mənim kimi nənələrə demək istəyirəm ki, olmaz deyə bir şey yoxdur. Allahın möcüzəsi var. Bəli. O da bu xanımdır. Bəli. Eşq olsun. Həyatım nə qədər varsa, həyatda nə qədər varamsa... Gülsarə sənsən, yoxsa o bu sənə nəsidir? Mən Gülsarəyəm bu da. Bu mənim qızımın uşağıdır. Qızım da bir dənə olduğu üçün buna verimlər o adı. Allah saxlasın. Mən
bundan razıyam. Doktordan özür istəyirəm doktor. Mən doktordan razıyam, Allah da razı olsun. Amin. Amin. Allah hamıdan razı olsun Zahir bəy. Allah sizdən razı olsun. Mən sizin bizim məsən verilişindən götürmüşdüm nömrəni. Mənim qardaşımın qaynanası Hacı Qabur rayonu Udlu kəndində olur. Səmaya xala mənə dedi ki, burdan salamlayıram onu. Mənə dedi ki, hamı gedir o xanımın yanına. Sən niyə gedmirsən? Bilirsiniz Zahir bəy, hamının pulu çox ola bilər. O yönləndirmə var da. Yaşım nə olursa olsun. Düzgün yer, düzgün istiqamət, doğrudur. Düzgün yerə gəlmişəm. Hər kəsə deyirəm ki, mənim kimlərə. Yəni, Gülsarə kimi başına gəlir də heç kim heç nədən sığortalamayıb. Mən balamın uzun hörükləri var idi, oldu. Deməli, olacaq. Şükür Allaha yenə də gəlir. Çox şükür. Yenə də mən Məlahət xanıma da sizə də təşəkkür edirik. Təşəkkür edirik. Keçin, hanım. Keçin, keçin. Və biz davam edirik, amma...